diğer ondan sonraki dövrlerde halk tarafından seçilmiş prezidentleri tanımasın. Bu absürt bir məsələdir. Yəni burada belə bir məntiq çıxır. Ya Azərbaycanda demokratik seçkilərin olmamasını Rusiya istəyir, ya Azərbaycanın prezidentini bugün onun ətrafında olan komandaların, xüsusilə keçmiş prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyev, prezident administrasiyasının siyasi şöbəsinin rəhbəri Əli Həsənov və keçmiş sabiq icra başçılarının həbsi edilməsi fonunda Rusiya məhz radikal müxalifət antimilli ünsür qüvvələrdən istifadə etməklə Azərbaycanda antidemokratik dövlət imicini formalaşdırmaq istəyir. Yəni, Human Rights Watch Rusiya xüsusi xidmət orqanlarının Azərbaycanda 200 illik Azərbaycana qarşı edilən işğalçılıq siyasətini, müstəmləkəçilik siyasətini, yəni Azərbaycanın Dağlıq Qarabağ əzrasını və 7 ətraf ayının işğalının təşkilatçısı olan bir dövlət, işğalçı bir dövlət və onun forpostu olan Ermənistan dövlətini, əgər bu insanlar bugünə qədər Rusiya səfirliyin qarşısında etiraz etməyiblərsə və ölkə prezidentini bugünə qədər dəstəkləməyiblərsə, demək ki, bu insanlar Azərbaycan xalqına aidiyyəti yoxdur və bu insanlar birmənalı olaraq Rusiya xüsusi xidmət orqanlarına birmənalı şəkildə xidmət edir. Milli Fədalə Hərəkatı olaraq bizim apardığımız təqiqatlar göstərir ki, bugünə qədər Tofiq Yaqublu bütün qeyri-qanuni, qeyri-konstitusional proseslərdə olub və belə çıxır ki, Rusiya antidemokratik, diktatura ilə idarə olunan bir ölkə olduğuna görə, avtoritar və totalitar bir dövlət olduğuna görə, 20% torpaqlarını işğal edən işğalçı bir dövlət olduğuna görə, Azərbaycanda demokratik islahatların, struktur islahatların qarşısını alınması üçün Azərbaycanda, Binəqədi rayonunda, Diqlasda, Yevroholmda bir çox terror aktları, bir çox icra, belə deyək, məmurların əli ilə, aliqaxların əli ilə Azərbaycanda təxribatlar yaradı və Azərbaycanda prezidentin apardığı siyasətin qarşı təxribat yaradı. Çünki Azərbaycanın demokratik seçkilərin keçirilməsində birbaşa beynəlxalq təşkilatlar bugünə qədər Azərbaycana müsbət rəy verib, lakin bəzi müsavat partiyası seçkilərdə məğlub olmuş namizədlər və son parlament seçkilərində məğlub olmuş namizədlər Azərbaycanın əleyhinə bir antidemokratik seçkilərin olması ilə əlaqədar bir ictimai rəy formalaşdırması kimə xidmət edir? Rusiya mı xidmət edir? Amerika mı xidmət edir? Bunun sadə cavabı var. Bu bölgədə demokratik bir ölkə olması o demək ki, Azərbaycan qısa bir zaman ərzində öz tarixi torpaqlarını geri alacaq. Çünki demokratiya xalqın hakimiyyətidir. Yəni, xalqın özü-özünü idarə etmə sistemidir. Bu insanlar, əgər xalqın iradəsinə seçilmiş prezidentini tanımırlarsa, deməli, bu insanlar ölkədə demokratik mexanizm olmasında maraqlı deyillər. Ona görə Tofiq Yaqubu kimi insanlar, anarxist, ekstremist qüvvələr, antimil ünsürlər, Rusiya maraqlarının bu ölkədə təminatı üçün vardır və onun videolarından və onun çıxışlarından belə məlum olur ki, Azərbaycanda antidemokratik prosesin olmasını istəyir və bu yolla Azərbaycanda qrantlar almaqla Azərbaycanda çevrilişlər və inqilablar həyat keçirmək istəyir. Ona görə biz Milli Fədalə Hərəkatı olaraq bunu qəti şəkildə pisləyirik. Biz hesab edirik ki, Tofiq Yaqubun həbs olunması tamamilə qanunidir. Əgər Azərbaycan Respublikası konstitusiyasını tanımırlarsa, əgər Azərbaycan Respublikasının konstitusiyasının əsasən xalqın iradəsi ilə, səsi ilə seçilmiş prezidenti və parlament hakimiyyətini tanımırlarsa, deməli bu insanlar yadellilərin, müstəmləkə dövlətlərin, Azərbaycanı işğal eləmək istəyən dövlətlərin maraqlarına xidmət edir. Yəni onların 5-ci kalınına xidmət edir. Mən buradan Tofiq Yaqublu cənablarına səslənirəm. Nə qədər ki gec deyil, məhkəmə qarşısında Rusiya KGB-sinin agenti kimi etiraf elə və Azərbaycan prezidentindən əf olunması ilə əlaqədar bir məktub yaz. Bu da sənin Azərbaycan xalqına və Azərbaycan Respublikasının konstitusiyasına olan borcun. Çünki Azərbaycan Respublikası konstitusiyası Azərbaycan vətəndaşlarının hüquq və azadlıqlarını
siyasi mövqeyindən, cinsindən, irqindən, milliyyətindən, dinindən asılı olmayaraq hər bir kəsə seçmək, seçilmək hüququ verir. Əgər sən siyasətçisənsə, sən əgər siyasətdə iddialısansa, partiyanın nümayəndəsi kimi və təşkilatın nümayəndəsi kimi iddialısansa, o zaman Azərbaycan Respublikasının konstitusiyası çərçivəsində parlament seçkilərində iştirak edə, parlament seçkilərinin iştirakından sonra Mərkəzi Seçki Komissiyasından digər aidiyyatı seçkilərlə bağlı qurumlarla əlaqə saxlayıb, seçkilərin demokratik, şəffaf keçirilməsinə əlaqədar bir ortaq bir diyaloglar təşkil elə və bu yolla Azərbaycanda demokratik proseslərdə iştirak elə. Amma sən nə edirsən? Azərbaycanın antidemokratik seçkilərin olması PR-ını konkret olaraq beynəlxalq təşkilatlara çatdırırsan və bu yolla Rusiyanın Azərbaycanda istədiyi, arzuladığı bir bir ölkəni, imicini formalaşdırsan. Bunun məntiqi cavabı budur. Çünki biz Azərbaycan Dövlət Respublikasının vətəndaşıyıq. 1991-ci il təvəllüdlüyük. Bu ölkənin müstəqilliyinin yanayıq. Bu ölkənin dövlətçiliyinə yanayıq. Ərazi bütövlüyünün qorunmasına yanayıq. Milli Fədalə Hərəkatı Azərbaycanda yeganə təşkilatdır ki, bütün siyasi proseslərə, ictimai proseslərə, mədəni proseslərə xüsusi xidmət orqanları və dərin dövlət prizmasından yanaşır və bizim gəldiyimiz qənaət önəmbayətdir ki, Tofiq Yaqublu bugünə qədər Rusiya DTK-sının agenti olaraq Azərbaycan xalqından gizlədir və özünün KGB pasportunu, qırmızı pasportunu bugünə qədər xalqından gizlədir, SSR pasportunu xalqından gizlədir. Xeyr xatırlayırsınızsa, Azadlıq Radiosunda Emin Milli Meydan Televiziyasının direktoru, keçmiş direktoru, sabiq prezident Əbülfəz Elçibəyin KGB agenti olması ilə bağlı uydurulmuş, həqiqəti əks etdirməyən informasiyanı ötürərək həmin mövzuda müzakirənin açılmasına zərurət yaratmışdı. Həmin müzakirədə sabiq dövlət təhlükəsizlik xidmətinin əməkdaşı Ərəstin Orucu ilə birlikdə Tofiq Yaqublu müzakirədə iştirak eləmişdi. Tofiq Yaqublu bugünə qədər Rusiya DTK-sının agenti kimi Azərbaycan xalqına antidemokratik, qeyri-şəffaf seçkilərin keçirilməsinə əlaqədar və icazəsiz aksiyaların keçirilməsinə əlaqədar Rusiya maraqlarına, Azərbaycanın yenidən müstəmləkəyə çevrilməsinə əlaqədar aparılan siyasəti Rusiya maraqlarına çərçivəsində müdafiə edib, bugünə qədər Azərbaycan xalqına, Azərbaycan dövlətinə dəfələrlə sabotajlar törədib, dəfələrlə Azərbaycan prezidentinə qarşı sabotajlarla məşğul olub. Əgər bu insan bu ölkənin vətəndaşıdırsa, həqiqətən bu ölkənin ana dilində danışırsa, niyə görə bu adam bugünə qədər Azərbaycanda ölkəni antidemokratik göstərmək istəyir? Bu ölkədə çaxnaşmanın, təxribatın yaradılmasını istəyir. Bu kimə xidmət edir? Və beynəlxalq təşkilatlarda özünü qanunu pozan şəxs kimi yox, güya hansı, sanki bu müstəmləkəçilikdir. Yəni, biz SSR-in tərkibində deyil ki, biz müstəqil 91-ci il 18 oktyabrında rəsmi olaraq Azərbaycan müstəqil bir dövlətdir. Və Azərbaycan BMT-nin üzvüdür. Azərbaycanın dövlət atributları, dövlət gerbi və konstitusiyası var. Əgər bu konstitusiyaya, dövlət atributlarına hörməti yoxdursa, ən başda